Qadın əri tərəfindən bıçaqlanıb. Hadisə ötən gecə Mingəçevirdə baş verib. 27 yaşlı Mətanət Şirinova həyat yoldaşı Sahib Cəfərov tərəfindən bıçaq zərbəsi alıb. Yaralı qadın dərhal xəstəxanaya çatdırılıb. Məlumata əsasən, Sahib Cəfərov qadını qaynatası evində mübahisə zamanı vurub. O hadisə yerindən uzaqlaşsa da, polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar davam edir.